Həzrəti Adəmin oğulları. Həzrəti Adəm ilə Həzrəti Həvva yeryüzünə yerləşdilər. Uca Allah Həzrəti Adəmə peyğəmbərlik verdi. Bir çox elmlər öyrətdi. Ona din, ailə, əxlaq kimi dəyərləri, doğrunu, yanlışı, gözəli, çirkini, haqlını, haqsızı bildirdi. Yeryüzünün ilk insanları burada gözəl yaşamağın yollarını, kənd təsərrüfatı, əkinçilik, dəmirçilik, ev tikintisi və s. ilk ehtiyacları üçün lazım olan hər şeyi yaradandan öyrənmiş oldular. Həzrət Adəm Allahın əmri Cəbrail əleyhissalamın yardımı ilə ilk binanı, Kəbbə evini inşa etdi. Həzrət Adəm də həm ata, həm peyğəmbər olaraq uca Allahın ona öyrətdiklərini övladlarına ötürdü. Həzrət Adəm ilə Həzrət Həvva yaşadıqları təcrübədən şeytanın ən böyük düşmənləri olduğunu anlamışdılar. Onların əsas məqsədlərindən biri övladlarını şeytanın oyunlarına qarşı xəbərdar edib doğru yol göstərmək idi. Həzrət Adəm və Həzrət Həvva övladlarını çox sevir, onları şeytana uymamağa və onun tələsinə düşməməyi öyrədirdilər. Şeytan isə həmişə olduğu kimi insanlara qarşı hilə və tələlər qurmaqda davam etsə də, uca Allah göndərdiyi peyğəmbərlərlə insanları doğru yola yönəldəcəkdir. Ey Adəm oğulları, sizə aranızdan elçilər gəlib ayələrimi bəyan edərkən, məndən qorxub öz əməllərini islah edən şəxslərin heç bir qorxusu yoxdur və onlar kədərlənməyəcəklər. Ərəf surəsi 35-ci ayə.